Cənab general, müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm sizə. Siz sağ olun. Gömrük sahəsi o sahələrdəndir ki, narazılıqlar bitmir. Kifayət qədər azalıb, ancaq tam bitməyib. Gömrük qaydalarını bilmədən bu məsələni problem kimi görürlər və sanki onların hüquqlarının pozulması məsələsi kimi ictimaiyyətə çatdırırlar. Bu prosesin yaranma səbəbləri araşdırıldıqdan sonra başa düşülür ki, burada bir o qədər də gömrük orqanlarının və gömrük fəaliyyətinin bir günahkarlığı yoxdur. Bizim inkişaf mərhələmizdə çətin məqamlar olur. Məlumatları geniş ictimaiyyətə çatdırmamışdan əvvəl gömrük orqanlarının mövqeyi öyrənilsə, daha düzgün, daha doğru məlumat ictimaiyyətə çatdırırlar və onun əsasında müəyyən polemika, müəyyən müzakirələr aparırlar və nəticəsi də təbii ki, müsbət olacaq. Hər bir kritika nəticə itibarilən bu və digər sahənin inkişafına yönəlib. Biz bir kritikanı çox yaxşı qəbul edirik. Cənab general, bu vəzifəyə təyinatınızdan bir ildən çox vaxt keçib. Bu vaxt ərzində nələri dəyişə və ya düzəldə bildiniz? Hansı nöqsanlar aradan qaldırıldı? Gömrük orqanlarının fəaliyyətində bir çox istiqamətləri biz inkişaf etdirməyə başlamışıq. Ən zəif nöqtələri, ən zəif sahələri biz müəyyən edərik, onun üzərinə gəlirik və onu inkişaf etdiririk. Bizim zəif tərəflərimiz məhz gömrük yayırının düzgün müəyyən edilməsi məsələsində olubdur. Bu şikayətlərin bəziləri təbii ki, öz əsaslı olubdur, bəziləri isə qanunverici bilməmək səbəbindən olubdur. Biz burada bir boşluq görürdük. Azərbaycanda süni intellekt əsasında avtomatlaşdırılmış risk dərtmə sistemi çox gözəl bir məhsuldur, çox gözəl bir alətdir ki, biz onun vasitəsilə gömrük rəsmiləşdirməsini və mövcud olan riskləri müəyyən edirik. Bu deməkdir ki, sistem daxil olan yüklərin hansının riskli olmasını müəyyən edir. Elektron formada insan müdaxiləsi olmadan, əgər riskli mal və nəqliyyat vasitələri müəyyən olunursa, təbii ki, onun üzərində yoxlamalar həyata keçirilir. Risk halı olmayansa, sərbəst buraxılır və şəxsin anbarına və yaxud müəyyən etdiyi digər təyinat yerinə çatdırılır. Əfsuslar olsun ki, gömrük qaydalarının pozulması halları baş verir. Bir sıra hallarda bunu nəqliyyat şirkətləri, yəni daşımaları həyata keçirən şirkətlər biz əsasən hansı qaydalardan söhbət gedir? Bəyin etməmə, gizlədilmə, gömrük sərhədindən keçirmə hallarında hər hansı bir məlumatı vaxtında verməmək. Nəticə itibarilə bu bizim tranzit əməliyyatlarımıza mənfi təsir göstərir, sürətin artırılmasına təsir göstərir, yoxlama prosedurlarını uzadır. Bəzi hallarda əfsuslar olsun ki, gömrük əməkdaşları da bu prosesin içində olurlar, onun təşkilatçılığı ilə məşğul olurlar. Biz bunu aşkar edirik, müəyyən edirik. İnsanlar bilməlidir ki, hər hansı var hüquq-qəzit əməl aşkarlanır, gec-tez. Amma biz talaşırıq ki, tez aşkarlayaq və onun qarşısını alaq və bu hal baş verməməsinə ötəri insanlar bundan məlumatlı olmalıdırlar. Cənab general, şikayətlər ən çox nə ilə bağlı olur və hansı hallarda vətəndaş haqlı, hansı hallarda haqsızdır? Vətəndaşın haqlı və yaxud haqsız olması müəyyən bir araşdırma nəticəsində olmalıdır. Haqsız olmasını və yaxud haqlı olması haqqında fikir yürüdə bilmirik. Bu mütləq qaydada araşdırmalıdır. Bəzən bu araşdırmaların müəyyən bir müddət çəkdiyinə görə insanlar ola bilər bundan narahatlıq keçirirlər. Bəzi hallarda gömrük orqanlarının tələbi ilə bağlı olur. Bu və digər məhsulu əldə etdikləri əşyanı xarici ölkədə, ölkəyə gətirərkən onun rüsumunun ödənilməsindən ya tətbiq olunan rüsumunun haqqında məlumatsız olduğuna görə ona bir sərt reaksiya verirlər və yaxud gömrük orqanının hər hansı bir hərəkətini haqsız hesab edirlər. Gömrük orqanlarının istənilən hərəkəti müəyyən rəsmi qaydada onlara bildirilməlidir və bunu tələb eləməlidir. İlkin narazılığın aradan qaldırılması məsələsi məhz bununla həll oluna bilər. Yəni hər hansı bir gömrük orqanının hərəkəti təbii ki, müəyyən bir sənədləşdirmə, müəyyən sənədin təqdim edilməsi və yaxud bildirişin verilməsi ilə olmalıdır. Bəzi hallarda gömrük orqanlarının ola bilər ki, davranışından, etik qaydalara riayət etmədikdən şikayətlənirlər. Bəli, bu halda mövcud olur. Biz bunu qeyd etməliyik və qəbul etməliyik. Bəzi hallarda əfsuslar olsun ki, bəzi əməkdaşlar buna yol verirlər, amma bu kütləvi sürətdə deyil. Gömrük orqanlarının peşə bilikləri, peşə etikası getdikcə inkişaf etdirilir. İstənilən nöqtədə, istər sərhəd keçid məntəqəsində, istərsə rəsmiləşdirmə mərkəzlərində hər bir halda vətəndaşlarla ən maksimum dərəcədə etik davranış olmalıdırlar. Hər hansı bir pozuntuya və yaxud etik davranış qaydasına riayət etməyən əməkdaş aşkarlanacaq, o məsuliyyətə cəlb olunacaq. Bəzən cəmiyyətdə deyilir ki, Azərbaycanın gömrük sistemi daha mürəkkəb və daha çətindir. Razısınız bu fikirlə? Baxır hansı rakusdan biz buna baxırıq və necə qiymətləndiririk? Çünki gömrük orqanının fəaliyyəti özü üzündə müxtəlifdir. Müxtəlif sahələri biz əhatə edirik. Prosedurun çətin, mürəkkəb hissəsi də var. Elə prosedurlar var ki, nisbətən sadədir. Biz çalışırıq ki, ümumiyyətlə, mürəkkəb prosedurlar olmasın. Mürəkkəb prosedurlar ondan ibarətdir ki, çoxlu sayda mallar gəlir eyni nəqliyyat vasitəsində. Malın düzgün kodu müəyyən etmədir. Bu da
müəyyən bir vaxt çəkir. Bu əsasən idxal proseslərində olur. Çünki ixracda bu proseslər daha yüngül baş verir. Hər bir proses artıq elektron bəyan etmə işinə gəlib çıxıbdır. Hər şey elektron formada bəyan olduğuna görə düşünürəm ki, burada artıq mürəkkəblik əmsalı aşağı düşür. Cənab general, digər ölkələrin gömrük sistemi ilə bizim gömrük sisteminin oxşarlıqları və fərqi nələrdir? Baza prinsipləri, fəlsəfəsi gömrük sahəsinin eynidir. Normaların müəyyənləşməsi gömrük qanunların səlahiyyətində deyil. İdxal rüsumları ilə bağlı, lisensiyalar ilə bağlı, icazələr ilə bağlı bu ümumi ölkə tərəfindən və bizim hökumət tərəfindən müəyyən olunan normalardır. Amma icbaçılıq nöqteyi nəzərdən baxsaq, bütün ölkələrdə faktiki olaraq yanaşma bir-birinə yaxındır. Biz çünki Ümumdünya Gömrük Təşkilatında gömrük prosedurlarının uzlaşdırılması və sadələşdirilməsinin konvensiyasının üzvüyük və bütün ölkələr əsasən bu konvensiyaya əsaslanaraq öz prosedurlarını tətbiq etdiyi qaydalarına bundan istifadə edirlər. Biz də Azərbaycanda da məhz bu yolla gedirik. Proses eynidir, fəlsəfəsi eynidir. İdarə etmə prinsipinə asılıdır. Biz də çalışırıq ki, bizim həyata keçirdiyimiz böyük bir qarşımızda görən vəzifələri yerinə yetirməsindən ötəri məhz inzibatçılıq prosedurlarımızı həm sadələşdirsin, daha çox beynəlxalq təcrübə səviyyəsində həyata keçirilsin. Rüşvət onlayla bağlı şikayətlər ötən illərlə müqayisədə xeyli azalıb, amma tam bitməyib. Rüşvətin kökünü biz hələ tam kəsməmişik. Hallar hələ də var, biz onu inkar eləmirik. Rüşvətə meyilli insanların sayı kifayət qədər azalıbdır və ümumiyyətlə demək olar ki, yoxdur. Bəzi hallarda yaranan bilən elementlərdir bu, o da gizli formada olur. Bu da tərəflərin qarışıqlı razılaşması əsasında baş verir. Amma bir daha demək istəyirəm ki, rüşvət amili ilə bağlı müraciət bizə daxil olduqda biz dərhal onu müvafiq orqanlarına ünvanlayırıq, əgər bizdə varsa, bizə daxil olursa o məlumat. Özümüzdə, öz praktik fəaliyyətimizdə məlumatlandırmaqla, əməkdaşlarla, individual iş aparmaqla, ümumiyyətlə korrupsiya əməlinin özünün cinayət əməli olması və insan karyerasına ən mənfi təsir göstərən bir proses kimi onların diqqətinə çatdırırıq. Hesab edirik ki, insanlar və gənc sahədə, bu sahədə çalışan əməkdaşlar bu bizim tövsiyələrimizi nəzərə alırlar və korrupsiya meyillərinin baş verməsinə səbəb və şərait yaradan amilləri aradan qaldırmasına özləri də hərəkət edirlər. Cənab general, gömrük qaydaları necə və kim tərəfindən tənzimlənir? İstər rüsumlarla bağlı məqamlar, şərtlər, olar və olmazlar, qadağalar və icazələr. Əgər biz gömrük rüsumları ilə, gömrük ödənişləri ilə bağlı normalarla deyiriksə, ölkə ərazisinə bu və digər malın gətirilməsinə dair hər hansı bir orqanın icazə sənədləri barəsində deyiriksə, ümumiyyətlə xarici ticarətin fəaliyyətinin tənzimləməsi məsələsi ilə danışırıqsa, əlbəttə ki, bu ölkəmiz tərəfindən müvafiq qanunlarla müəyyən olunur və Nazirlər Kabinetinin qərarı ilə təsbit olunaraq icraya yönəlir. Biz inzibatçılıq nöqteyi nəzərdən müəyyən olmuş qaydaları, qanunların implementasiya nöqteyi nəzərində faktiki tətbiqini həyata keçirir, yəni inzibatçılığı həyata keçirir, icraçı formasında. Hər bir insan bütün qaydalar haqqında məlumat əldə edə bilər. Cənab general, limitlər bəs necə tənzimlənir? Bəzən limitlərin az olmasından giləylənirlər. Azərbaycanda tətbiq olunan normalar bir mütəxəssis kimi, gömrük əməkdaşı kimi, gömrük rəsmisiz kimi qeyd etmək istəyirəm ki, kifayət qədər yaxşı səviyyədədir və bundan insanlar, çoxlu sayda insanlar yararlanır. Təsəvvür edin ki, 500 mindən çox, 600 min, 700 minə yaxın artıq, yəqin ki, bu ilin sonunda 700 min rəqəmə gəlib çatacaq insanlar bu limitlərdən istifadə edirlər. Burada əsasən sürətli poçt göndərişlərindən aldıqları əşyalardır. Bu ilin sonunda ardasa 15 milyona yaxın bir rəqəm gözlənir olsun ki, həmin şəxslər tərəfindən gömrük bəyannamələri, yəni sadələşmiş bəyannamələr təqdim edirlər. Cənab general, əvvəllər gömrük keçid məntəqələrində günlərlə növbələr olurdu. İndi necədir vəziyyət? Hal-hazırda növbələr yoxdur keçid məntəqələrində, nəqliyyat vasitələrinin bəzi hallarda yaranır bu növbələr. Bir neçə səbəbdən bu baş verir. Birinci növbədə ondan baş verir ki, müəyyən bir mövsümlə əlaqəli olur. Çünki əgər mövsümdə kənd təsərrüfatı məhsullarının ixrac həcmi artırsa Azərbaycandan, o cümlədən tranzit Azərbaycana keçən, bu zaman Azərbaycan keçid məntəqələrində, buraxış nöqtələrində növbələrin yaranması halı müşahidə olunur. Biz çalışırıq ki, bunun qarşısını alaq, tez bir zamanda o idarə edək o növbələrin və buraxışını təmin edək. Keçid məntəqələrində gömrük rəsmiləşdirməsi prosesi daha da optimallaşdırsa, növbənin yaranması səbəb olan halların biri azalar və daha çox keçid imkanları əldə olunula bilər. Gələcəklə bağlı hədəfləriniz nələrdir və qarşıya qoyduğunuz bu hədəflərə çatmaq üçün hansı sürətlə iş gedir? Bizim sürət ölçülərimiz var, öz işimizi monitoring edirik, yəni ki, hər
ayda 2 dəfə fəaliyyətimizi biz özümüz qiymətləndiririk. Biz özümüzün qiymətləndirmə metodumuz var və bu kollegial sürətdə həyata keçirir. Əsas hədəfimiz gömrük inkişaf modelinə uyğun olaraq həyata keçirilir. Əlbəttə ki, gömrük inkişaf modeli öz-özlüyündə dövlət proqramlarından, dövlət tərəfindən müəyyən olunan siyasət əsasında həyata keçirilir. Yəni onun belə icrası üçün gömrük inkişaf modeli müəyyən olunur. Cənab general, siz həm də yanılmıramsa iqtisad elmləri namizədisiniz. Dövlət gömrüyündən dövlət büdcəsinə gəlirlərin həcminə qədər. Bu il biz 6 ayda 3 milyard 250 milyon manat vəsaiti dövlət büdcəsini köçürmüşük, əgər iqtisadi terminlərini desəm. Gömrük orqanlarının səfərbərliyi, gömrük dəyərinin düzgən müəyyən edilməsi, gömrük tarif nomenklaturasının tam tətbiqi, araşdırmalarımız nəticəsində boş və zəif tərəflərimizi aşkarlamaqla hər hansı bir rezervin, yəni ki, ehtiyatların mövcud olmasının araşdırılması və onun nəticəsində onun dövlət büdcəsinə köçürülməsinin təmin edilməsi üzərində iş aparırıq. Cənab general, sərhədlərin bağlı olması gömrük işinə necə təsir edir? Sərhəd keçid məntəqələrində faktiki hərəkət vardır və külli miqdarda mallar da, çox sayda mallar yük daşıma prosesi də prosesi gedir. Yəni belə gedirsək, gömrük nəzarəti nöqteyi nəzərdən hər hansı bir çətinliyimiz yoxdur və biz işimizi aparırıq. Cənab general, yeni layihələrdən danışdınız. Bu yeni layihələr kimin bəy məhsuldur və necə ərsəyə gəlir ümumiyyətlə? Gömrük sıralarında kifayət qədər gənc, təcrübəli, xarici ölkələrdə təhsil alınmış və kifayət qədər savadlı, bilikli, bacarıqlı əməkdaşlar var. Nailiyyətlərimizin əsas hissəsi məhz müzakirələr nəticəsində ortaya çıxan layihələr və layihələrin növbəti mərhələsində tətbiqi ilə bağlı. Yəni biz bu işləri komanda işi adlandıra bilərik. Mütləq qaydada və burada kifayət qədər çoxlu sayda əməkdaşlar cəlb olunur. Ayda 2 dəfə belə bir görüşlər keçiririk, polemikalar aparılır, müzakirələr aparılır, verilən arqumentlərin əsaslandırılması baş verir, nitq mədəniyyəti inkişaf edir. Müsahibəyə vaxt ayırdığınız üçün və bizi qəbul etdiyiniz üçün təşəkkür edirik sizə. Sağ olun.